kanalımız Erməni Dağları tərəfindən şikayət olunur. Videonu bəyənin, kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsinlər. Rəylərdə Xocalı Azərbaycandır yazmağınızı xahiş edirik. Ermənistan Silahlı Qüvvələrinin başlattığı təxribat nəticəsində Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində vəziyyət gərginləşib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun bölmələrə qeyd olunan istiqamətdə heç bir aviasiya vasitəsi və artilleriyadan istifadə etmədən qarşı tərəfin susdurulması məqsədi ilə adekvat cavab tədbirləri həyata keçirir. Hazırda əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində başlayan atışmaların bəzi təfərrüatları məlum olub. Belə ki, Ermənistan ordusunun Kəlbəcər rayonu ilə sərhəddə yerləşən postlarının birindən Azərbaycan ordusuna məxsus post atəşə tutulub. Atışmalar zamanı hərbi qulluqçumu snayperdən açılan atəş nəticəsində şəhid olub. Daha sonra ordumuz düşmənə cavab atəşi açıb. Atışmalar nəticəsində Ermənistan ordusuna məxsus həmin post əsgərlərimiz tərəfindən məhv edilib və qarşı tərəfin 5-ə yaxın hərbiçisi ölüb və çox sayda yaralı var. Ərazidə 15 dərəcə şaxta olduğu üçün düşmən yaralılarını və hərbi postu qoyaraq qaçıb. Bugün Ermənistan silahlı qüvvələri heç bir səbəb olmadan sərhəd zastavamızı atəşə tutub. Vəziyyəti başa düşmək üçün düşmən postu bizdən 50 metr məsafədə bir yerdədir. Əskərimizin tamamilə məqsədi yönlü, əsassız qətl hadisəsi baş verib ki, bu da düşmən əskərləri yuxarıdan gələn əmrlə hərəkət etdiklərini bildirir. Bundan sonra Ermənistan tərəfi hərbiçilərimizin intiqamından ehtiyat edərək dərhal Rusiya süd məramlarını üst tutub, açıq aydın özlərini bir təhəssü ortalamaq üçün. Baxmayaraq ki, sərhədin Kəlbəcər hissəsi, bildiyiniz kimi, Rus sisimiqi müvəqqəti məsuliyyət zonasına daxil edilib. Bu zaman Ruslar erməni tərəfinin xəbəri ilə bizim tərəfə zəng edərək, oradakı vəziyyətlə maraqlananda erməni tərəfi yenidən bizim posta atəş açıb. Xoşbəxtlikdən heç kim xəsarət almayıb, bundan sonra Azərbaycan silahlı qüvvələrinin fəal cəza tədbirləri başlayıb. Atışmanın baş verdiyi erməni postu məhv edilib. Əldə etdiyimiz məlumata görə düşmənin 3-dən 5-ə qədər itkisi var. Elə həmin posta. Tərk edilmiş bir neçə yaralı var. Hava şəraiti onların yaxın saatlarda donacaqları və ya leş yiyənlərin şikarına çevirəcəkləri üçün əlverişlidir. Bugünkü məqsəd yönlü kəskinləşmənin arxasında nə dayandığını ancaq təxmin edə bilərik. Görünür, Paşinyan və erməni generalları Qazaxıstanda sülh məramlılar rolunu sınadıqdan sonra daha da cəsarətləniblər. Amma ermənilər hesablarında bərk yanılıblar. Bugün ordumuzun cəza atəşləri nəticəsində Ermənistan Müdafiə Nazirliyinin həlak olan hərbiçilərinin ikisinin ad və soyadları dəqiqləşib. Onlar Artur Mixitaryanın və Rudik Qaribyandır. Daha 4 erməni hərbiçinin ağır yaralandığı vurğulanır. Azərbaycan əskərinə qarşı durmaq, Almatı bazarını qormaq deyil, cavablarımız İsrail üslubundadır və olacaq. Paşinyanın yanında gəzdirdiyi qara çamadanın sirri açıldı. Bu barədə Sovet və Rus jurnalisti Reportyor teleaparıcı Aleksandr Nevzorov öz telekanalında danışıb. Aparıcı Nikol Paşinyan haqqında bəzi sirlər açıb. O deyib ki, Paşinyanın hələ diktator olmağına çox var. Hələ ki, o 3 diktatorun qulluqçusudur. Paşinyan planşidir. Ümumislək qulluqçu, maraqlı personajdır. Nevrozov Paşinyanın qara çamadanından da danışıb, hamıya məlumdur ki, Putinin arxasınca adyutantanın həmişə yanında gəzdirdiyi sirli və qorxulu çamadanı var. Eynən o çamadandan Paşinyanda da var. O da həmişə həmin çamadanın yanında gəzdirir. Çamadan 9 gizli düyməcilli kombinasiya ilə açılır. Qapağında mürəkkəb kod var ki, bunu ancaq Paşinyan və adyutantı bilir. Çamadan həmişə Paşinyanın yanındadır. Birdən həyəcan siqnalı verilər, birdən çağırış olar, təcili çatmaq lazımdır, bəlkə Kremldə kimisə tufilisini təmizləmək lazımdır. Nevrozov Paşinyanın çamadanının içərisində hə olduğunu da açıqlayıb. Sirli şifrələrlə, gizli kodlarla açılan çamadanda möcüzəvi dəst var. 4 fərqli rəngdə ayaqqabı boyası, 2 fırça, parıltı üçün məxmər və ən son parıltı üçün salfet. Lazım gələrsə ayaqqabının içliyini də dəyişə bilər. Putin təmizlənmiş tuflisinə uzun-uzadı baxaraq Paşinyana silah barədə yeni vədlər verir. Jurnalist Paşinyanın Katyendədəki fəaliyyətindən də söz açıb. Paşinyanın Katyendədəki son biabırçı Haküyündən sonra Qarabağ müharibəsi barədə də hər şey aydın oldu. Ermənistan bu cür komandan ilə nəinki Qarabağı, hətta İrəvanı bitirə bilərdi.
Ağıllı ermənilər necə Paşinyana dözürlər? Bilmirəm. Yeni Qvineyada daha yaxşı baş nazir olardı. Nəyə lazım idi Paşinyana rəhbər seçilməsi? Aparıcı Paşinyana müharibəni bacarıqsızlıqdan uduzduğunu bildirib. Paşinyan təmiz mövqe üstünlüyü olduğu halda düz yerdə bacarıqcasına müharibəni uduzdu. O, öz əfəlliyini, güclülüyünü sübut edərək köməksiz qaldığından şikayətləndi. Qarabağ məqlubiyyəti onun axmaqlığının etalonu olaraq tərəfdaşının, böyük qardaşının, krişasının düzgün seçilmədiyini göstərdi. Ötən ilin dekabr ayında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın açıqladığı iqtisadi paketdən sonra dövlət başçısının səsləri yenidən artmağa başlayıb. Kanalaz Türkiyə mənbələrinə istinadən xəbər verir ki, bu barədə Hakim Ədalət və İnkişaf Partiyasındakı mənbələr açıqlama verib. Bildirilib ki, son günlərdə aparılan sorğunun nəticələri Erdoğana təqdim edilib. Məlumata görə sorğuda iştirak edənlərin 65%-i ölkədəki iqtisadi problemlərin həlli məsələlərində Erdoğana etibar etdiyini bildirib. Qeyd edək ki, ötən ilin son həftələrində 1 ABŞ dolları 18 lira nisbətində idi. Bu da hakimiyyətə etimadı nisbətən azaltmışdı. Erdoğanın iqtisadi paket açıqlamasından sonra 1 ABŞ dolları 13 lira nisbətinə inib. Sərhədlərimizin yaxınlığında həyata keçirilən hücumlar səbrimizi daşırıb. Cəzalandırma əməliyyatlarımız artan xətt üzrə intensiv formada davam edəcək. Türkiyənin Müdafiə Naziri Hulusi Akar belə açıqlama verib, o bildirib ki, 2 gün əvvəl 3 əskərin şəhid olmasına cavab olaraq PKK terrorçularının mövqeləri şiddətli şəkildə bombalanıb. Akarın sözlərinə görə indiyə qədər 22 terrorçu məhv edilib. Məhv edilən terrorçuların sayının daha da artacağı güman edilir. Dövlət büdcəsindən ayrılmış vəsait hesabına işlərin və xidmətlərin göstərilməsinə görə əlavə dəyər vergisindən azad olunan publik hüquqi şəxslərin siyahısında dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən dövlət büdcəsindən ayrılmış vəsait hesabına işlərin və xidmətlərin göstərilməsinə görə əlavə dəyər vergisindən azad olunan publik hüquqi şəxslərin siyahısına Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi də daxil edilib. Bu fərman 2021-ci il oktyabrın 15-dən tətbiq edilir. Rusiyanın Mərkəzi Asiya istiqamətində hücumu böyük geosiyasi layihənin bir hissəsidir. Bunu politoloq Ərəstun Orucuğu deyib. Ekspert Rusiyanın Mərkəzi Asiyadakı son hərbi siyasi fəaliyyətlərinə diqqət çəkib. Rus ayısının növbəti hədəfi Özbəkistandır. Bunu Daşkəndin son günlər atdığı addımlar da göstərir. Ölkədə ordunun təbliği gücləndirilib. Özbəkistana giriş qaydaları dəyişdirilib. Məktəblərdə qış tətili yanvarın 25-nədək uzadılıb. Əhalinin qaz təchizatının yaxşılaşdırılması üçün Rusiya qaz ixracı dayandırılıb. Bu günlərdə Prezident Mirziyoyevin Türkiyə Prezidenti Erdoğanla telefon danışıqları olub. Özbəkistan bir çox mənada. İlk növbədə də geosiyasi baxımdan bölgənin açar dövlətidir və bunu Rusiyada yaxşı anlayırlar. Rusiyanın Mərkəzi Asiya istiqamətində hücumu böyük geosiyasi layihənin bir hissəsidir. Hədəfdə şərq-qərb iqtisadi və ticari əlaqələrini təmin edən bütün coğrafiyanın nəzarət altına götürülməsidir. O cümlədən də Əfqanistanın. Bunun üçün də Qazaxıstandan Özbəkistana, oradan da Əfqanistana hərbi müdaxilə olunmalıdır. Bir sözlə, Rusiya SSR-ni batıran bataqlığa doğru irəliyir. Bir o fərqlə ki, bu dəfə onun yolunun üzərində Sovet dövründəkindən daha çox tərələr və çalılar var. Rusiya yanvar ayının sonunda Ukraynaya ildırım sürətli hücum planını işə salacaq. Bu barədə ABŞ-ın NATO Avropa Müdafiə Qüvvələrinin keçmiş ali komandanı James Stavridis deyib. Stavridis Rusiyanın bir neçə hücum ssenarisi üzərində işlədiyini deyib. Onlardan biri də Gürcüstanda olduğu kimi gözlənilməz hücumdur. Artıq sərhəddə 100 min əsgər yerləşdirilib. Əlavə 75 min də gətirilə bilər. Ukraynanın komanda nəzarət məntəqələrinə, hava və artilleriya zərbələrinə məruz qalacaq, Qaradənizdəki gəmilərdən raket hücumları ediləcək. Ukraynanın müdafiə xətti və elektrik şəbəkəsi sıradan çıxarılacaq. Vertolyotlar havadan hərəkət etməklə Ukrayna ordusunu çaşdıracaq. Daha sonra piyada birlikləri zəifləyən sərhədi aşıb keçəcək. Ola bilsin ki, Dnipr qədər gedəcəklər, Ukraynanın cənub-şərqə birləşdiriləcək, Qaradəniz sahilinin bir hissəsi də ələ keçirilməklə Kırımı Rusiya birləşdirəcək, quru körpüsü yaradılacaq. Həmin vaxt Putin fasilə verəcək.
vəziyyəti qiymətləndirəcək və qoşunları geri çəkməzdən əvvəl hakimiyyət təşkilliyi üçün Kiyevə doğru hərəkət edəcəklər deyə general senarilərdən birinin belə olacağını iddia edib. Dünən Rusiya Prezidenti Vladimir Putin bildirib ki, KTMT sülh məramları ölkədə vəziyyət tam normallaşana qədər Qazaxıstanda qalacaqlar. Artıq bugün Prezident Tokayev elan etdi ki, 2 gün ərzində sülh məramlarının ölkədən çıxarılmasına başlanılacaq. Bu cür tələskənliyin səbəbləri nədir? Ümumiyyətlə, ilk təcrübə fonunda. KTMT-nin Qazaxıstandakı missiyasını necə qiymətləndirmək olar? Rusiyalı tarixçi, hərbi ekspert Oleg Kuznetsov bu barədə suallara cavablandırıb. Hər şey Qazaxıstanda baş verən ixtişaçların əsl səbəbindən asıldı. Bu haqda isə yalnız Qazaxıstanda dəqiq bilirlər. Mediada və sosial şəbəkələrdə bununla bağlı çoxlu versiyalar var. Onların əksəriyyəti qəsdən geosiyasi və ya makroiqtisadi məqsədlər üçün ortaya atılır. Bütün bu fikir müxtəlifliyinin arxasında Qazaxıstandakı vəziyyətin real mənzərəsi görünmür. Amma bu ölkədən faktiki material yoxdur. Mən hətta dəqiq deyə bilmərəm ki, Prezident Tokayev həqiqətən ölkədəki vəziyyətə nəzarət edir, yoxsa bununla KTMT hərbçilərinə qədər başqa paralel qüvvələr məşğuldur. Əgər Prezident Tokayevin mövqeləri həqiqətən də özünün iddia etdiyi qədər güclüdürsə, şəxsən buna şübhə edirəm. O zaman KTMT sülh məramlarının Qazaxıstandan çıxarılması bir neçə gündən sonra başlaya bilər. Amma hamımız yaxşı başa düşürük ki, bu mərhələlərlə həyata keçiriləcək və ilk addımlar formal xarakter daşıyacaq. Qazaxıstanın yerli əhalisi və xarici mütəfliqlərində xüsusilə güclü qıcıq yaradan amil sülhməramlı kontingentdə erməni hərbi qulluqçuların olmasıdır. Ermənilərin burada iştirakı özlüyündə sülhməramlı kontingentin ümumi tərkibində heç bir əhəmiyyət kəsb etmir və ola bilər ki, KTMT-nin bütün hərbiçilərinin ölkədən çıxarılmasında ilk addım kimi erməni hərbiçiləri evlərinə göndəriləcək. Amma real baxsaq belə çıxır ki, Tokayev yalan danışmadı. Və sülh məramlılar Prezident Putinin dediyi kimi ölkədə vəziyyətin yekun sabitləşməsinə qədər qaldılar deyə ekspert vurğulayıb. Onun sözlərinə görə bir aydan sonra Tacikistan hərbiçiləri Qazaxıstandan çıxarmaq mümkün olacaq, lakin birdən-birə yox, əvvəlcə bir bölük, bir neçə həftə və ya bir aydan sonra digərləri. Bütün bu müddət ərzində əsas Rusiya-Belarus kontingenti döyüş tapşırıqlarını yerinə yetirməyə davam edəcək. Bunlar KTMT qüvvələrinin ölkədən mərhələli şəkildə çıxarılması kimi şərh olunacaq. Əgər Qazaxıstanda baş verən hadisənin səbəbləri və məzmunu ilə bağlı mənim versiyamı şəxsən eşitmək istəyirsinizsə, onda heç vaxt inanmayacağım ki, qiymət artımı mütəşəkkil etiraza səbəb ola bilər. Bu şəkildə təşkil olunan aksiya təhlükəsizlik orqanlarının, xüsusi xidmət orqanlarının və dövlətin birinci şəxsinin ətrafında kiminsə razılığı, himayəsi olmadan mümkünsüz olardı. Şərqi Avropa ölkələrində bütün siyasi rejimlərin devrilməsi, Ərəb dünyasındakı bütün rəngli inqilablar zamanı da belə olub. Şəxsən mən, Qazaxıstan hadisələrinə kənardan müdaxiləyə inanmıram, orada baş verənlərin hamısı daxili siyasi qarşıdurmaların və həddi aşmanın nəticəsidir. Ona görə də əminəm ki, KTMT qoşunları Qazaxıstandan çıxarılacaq, lakin bunun nə qədər tez baş verəcəyi birbaşa Prezident Tokayevin hakimiyyətinin sabitliyindən asılı olacaq deyə Rusiyalı ekspert qeyd edib.